Amerika haberdeki çok moralim ama David Beckham'ın maçını söylerken telefonla danışması ve onu celmelemesi elbette ki her bir idmançı muhtemelen nizam intizam kaydalarına da riayet etmeli. Hem vatandaş kimi hem idmançı kimi bu da çok vacipti. Bak hele bizim idmançılarda nümune götürebilirler. Çünkü bizim idmançılarımız bildiğiniz gibi Azerbaycan'ımızı uğurla temsil ettiler. İstenilen yarış növlerinde bizim uğurlu temsilcilerimiz var ve bizim bayrağımızı yükseklere kaldırarak Azerbaycan'a ucalık getirirler. Bak hele hemin parlak ve bizi yükseklere kaldıran idmançılardan biri de bu seher. Bu seher bizim konağımızdır. Bəli, əməkdar idman ustası, əməkdar məşqçi, kickboks üzrə dəfələrlə dünya və Avropa çempionu Eduard Məmmədov bu səhər telesəhərin qonağıdır. Eduard, sizi salamlayırıq. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Hoş gəlmişsiniz. Sağ olun. Sabahınız xeyir. Buyurun Eduard. Buyurun gəlin gələ bizim yeni studiyamızda sizinlə inşaat durmağa çalışacaq. Xeyirli uğurlu olsun. Çox sağ olun. Minnətdarıq. Necəsiz, əhvalınız necədir? Gəldiniz bura. Yaxşı, çox sağ olun. Çox sağ olun. Çox gözəl. Mən də öz növbədə salamlayıram sizi, bizə baxan tamaşaçılara. Çox sağ olun, bu günləri dəvət eləmişsiniz. Vale, Eduard, demək, bildiyim qədərlə siz 15 qat Azərbaycan çempionusunuz, 23 qat dünya çempionusunuz, hələ Avropa obri turnirində 23 qat dünya çempionu. Yəni belə bir uğur. Bu uğuru necə saxlayırsınız? Yəni həm də ki sizin belə bir ləqəbiniz var səfərimizə, Ağ canavar. Bəli, bu hardan yaranıb? Bildiyiniz kimi mən bütün versiyaların qalibiyəm. Bizdə kickboksda bir neçə dənə versiya var. Onlardan da biri ən güclü Vako, 2 ildən bir keçirilən dünya çempionatı. Dəfələrlə dünya Avropa çempionu olmuşam. Həm bütün versiyaların qalibiyəm mən. Əlbəttə, çempion olmaq çətindir, amma həmən titulu saxlamaq çətindir. Ona görə bütün dünyada bütün idmançılar səni izləyir, hamısı səni hazırlaşır. Sən həmişə yeni texnika, yeni taktikanı öz üstündə işləməlisən. Amma mən də tək deyiləm, mənim məşqim də var, Çingiz Məlim. Çingiz Eyvazım, neçə illər biz Çin-Çinə bütün yarışlara hazırlaşırıq. İlk vaxtlarınızdan sizə o dəstək olub. Bəli, ilk vaxtdan Çingiz Məlimlə bir yerdə yox, bütün yarışlara yeni texnika, yeni taktika ilə həmişə qatılaraq. Bir sözlə, həmişə yeni axtarışındasınız bu öz yerində və mən sualımı bir dəstək verəcəm. Bu Ağcanavar ləqəbi haradan yaranır? Bir neçə il bundan qabaq da, mən belə deyim də, 20 il bundan qabaq böyük bir yarış vardı, peşkar yarış və həmən yarışdan mən çıxış edirdim və orada ləqəb qoyurdular hər bir idmançıya. Və Çingiz mənim dedi, bəs sənin ləqəbin ağ canavar olacaq. Dedim, bəs niyə deyir, sən canavar kimi döyüşürsən, sən xəsiyyətlərin canavara çox oxşayır və bilirəm ki, dedim, bəs Çingiz mənim ağ niyə? Dedi, sən bu ümumiyyətlə peşkər yarışının qalibi olacaqsan və ona görə sən çempion olacaqsan. Və ondan sonra bu uğur gətirdi mənə bu ləqəbi və neçə illər bildiyiniz kimi ağ canavar kimi döyüşlərə çıxıram bu ləqəbi ilə. Mənim də davamçım var, belə deyim, Quliyev Amin. 13 yaşı baxmayaraq, keçən il bizim Baku bildiyiniz kimi ən güclü versiyanın dünya çempionu olmuşdu və özündən böyük idmançıları udmuşdu. O, İtaliyada Cesala şəhərində dünya çempionatı keçirilmişdi, avqust ayında keçən il və orada 5 dənə ağır döyüş keçirdi və o qalib gəldi və erməni idmançını yarım finalda utdu və o ləqəbi doğrultdu. Ümumiyyətlə, Ağ canavar ləqəbi. Yəni siz ləqəbinizi onu ötürmüsünüz? Onu ötürmüşəm, deməkdir ki, hələ məndə qalıb, amma bu Ağ canavar balacasıdır. Və bu il Amin Quliyev, bu il baxmayaraq ki, 13 yaşı var, bildiyiniz kimi bizim yaş kateqoriyası var, 13, 14, 15, 16-17 yaşları olub, Respublika çempionu olub və inşallah bu il yenə də Aminlən biz uğurlar gözləyirik. Eduard, siz 2000-ci ildən səhv etmirəmsiniz, artıq 19 ildə məşqçilik fəaliyyətini davam etdirirsiniz, eləmi? Bəli. 19 ildə və neçə-neçə tələbələr yetişdirirsiniz və bildiyim qədərilə bir neçə gün sonra Macaristanda vacib turnirlərdən biri olacaq Dünya Kubokunun söhbəti, 16-19 may. Necə də hazırlıq, necə gedir? Bəli, bir neçə gündən sonra mayın 16-19-na Vaka versiya üzrə Dünya Kubokı keçirildi. Və bildiyiniz kimi Azərbaycan Kickboks Federasiyasının başda olmağının millət vəkili Adil Əliyev bu yarışa biz tam demək olar ki, tam sastavı ilə qatılacaq və bizim həmən dediyim kimi mənə bərabər bizim tanınmış idmançı Fuad Zeynalov məşqçi kimi də bu yarışda çıxış edəcək, amma mən qeyd eləmək istəyirəm ki, bu yarışda mən həm məşqçi kimi gedirəm, həm idmançı kimi. Mən çıxış da eləyəcəm. Paralel olaraq, hansı sizə daha cəlb edicidir mənim olaraq? Məşqi yoxsa idmançı? Hər ikisi də çətindir, əlbəttə, amma məşqi kimi, mən belə deyim ki, bir var idmançı kimi ancaq gedirsən, özünü fikirləşirsən ki, özün nəticə verməlisən, doğrudan çox çətindir. Məsuliyyəti bildiyiniz ki, mənim şəxsən öz klubum var, Ağ canavar klub da var və o klubun idmançıları da bu yarışa qatılır və
çətindir. Ondan çox. Həmişə də fikir verirsən, əgər bir idmançı yarışırsa, bu yarışa, onun da məşqçiyə həmişə ehtiyacı var. Sizdə özünüzün məşqçilik, bir daxildən gələn məşqçilik məsləhət verir, yoxsa həmişə Çingiz müəllimin dəstəyi? Bu yarışa Çingiz müəllim gedmir, ona görə mənim üçün iki qat çətin olacaq. Amma özüm çalışacağım, mən özüm özümə bir məsləhət görürüm ki, kiminlə döyüşəcəm, nətər döyüşəcəm. Amma əsas yenə də tələbələrim üstündə gedirəm. 20-dən çox bu, yox, bu yarışa bu idmançı ilə qatılırıq və ona baxmayaraq ki, mənim də 10 tələbəm bu yarışda ancaq çıxış edəcək. Eduard, biz sizə uğurlar arzu edirik bu sahədə və sizin 41 yaşınız var. Bəli. Və bu 41 yaşınız ərzində bir çox turnirlərdə Azərbaycanın adını ucalara qaldırmışsınız və çoxlu beynəlxalq yarışlarda iştirak etmişsiniz və bunu sadalamaqla bitmir. İndi mən keçid almaq istəyirəm, sizinlə bir müqayisə edəyim. Məsələn, Azərbaycanda, paytaxtımızda və yaxud bölgələrimizdə baş tutan beynəlxalq turnirlərlə müqayisə edəndə bugün Azərbaycan idmanının mövqeyini dünya sferasında necə görürsünüz? Çox böyük, belə deyim ki, bizim əlbəttə birinci növbədə bizim dövlətimiz böyük diqqətli və qayğıdır. Gördüyünüz kimi bizdə ilk dəfə Avropa oyunları keçilmişdir. İslam Həmrəli oyunları. İslam Həmrəli oyun. Həm bu yaxınlarda Formula 1 Grand Prix. İnanırsınız ki, bu bütün yarışlara mən gedirəm, tək gedmirəm, tələbələrim də gedirəm. Nə olsun, bizim idman növümüz yoxdur. Amma o qədər gözəl həqiqətən yarışlar keçilir. Adam baxır, sevinir. Və əminliklə deyə bilərik ki, Azərbaycan bu mötəbər tədbirlərə çox uğurla ev sahibliyi edibdir. Çox uğurla, yüksək səviyyəsində. İnanırsınız ki, biz hansı bir yarışa gedəndə, baxmayaraq ki, boksun, bu yarışdan danışırlar ki, Avropa oyunları ilk dəfə Azərbaycanda keçirilir və inşallah bu yaxınlarda ikinci dəfə Avropa oyunları keçiriləcək. Düzə inanmıram, beləsinə bir mötəbər, bir təşkil edə bilərlər. Həqiqətən Azərbaycanda yüksək səviyyədə təşkil olunmuşdur. O, əlbəttə bizim dövlətimizin idmana, idmançılara olan qayğısının barizdir. Və inanıram ki, bu dəfə də bizim idmançılarımız yenə də sevindirəcəklər bizim uğurlarımızı. Biz idmançı olaraq bir məqsədlə yarışa qatılırıq, bayrağımızı qalxızaq, kimi səsləndirək və vətənin uğuruna qayıdaq. Sizin baxıla ünsiyyətdə olduğunuz idmançı dostlarınız ki var, tutaq ki, müxtəlif yarışlarda özünüzün döyüşdüyünüz, onların fikirləri necədir bizim idman haqqında və bizim idman haqqında? Çox əla, onlar da görürlər ki, həqiqətən gündən günlə idmanın səviyyəsi, bütün idman növlərini, diqqəti, qayğısı, hər bir şey yüksək səviyyəsində və artıq bizdə olan yarışlar, deyirlər ki, inansın, sizdə elə yarışlar keçirilir, biz baxırıq açılışını, bağlanışı. Çox möhtəşəm təşkil olunur. Yarışı özünü adam baxır, həqiqətən vaxt var ki, biz baxırdıq ki, bu axırıncı bizdə Avropa oyunları elə keçirmişdir. Mən belə deyim ki, heç olimpiya oyunlarda belə açılışı, bağlanışı olur. Bəli, razıyam. Ona görə inşallah inanıram ki, bundan da həmçə yaxşı olur. Bəs idmançılarımızın döyüş hazırlığını necə qiymətləndirirlər? Yüksək səviyyəsində istəyir başqa idman növlərinə, istəyir elə ki, boks idman növlərinə. Mən həmişə demişəm ki, çempion olmaq olar. Amma həmən titulu dəfələrlə saxlamaq. Qoruq saxlamaq. Dəfələrlə çətindir. Ona görə bütün idmançılar hamısı sənə hazırlaşır, sən yeni taktikaya, yeni texnikaya, öz üstündə həmişə işləməlisən. Mən həmişə də deyirəm, öz tələbələrim də deyirəm, bildiyiniz kimi, məşqçi kimi də fəaliyyət göstədirəm. O kim idmanla məşğul olur, o demək deyil ki, mütləq gəlib dünya çempionu olacaq və ya Avropa çempionu olacaq. Ən azı sağlam, möhkəm, güclü olacaq və pis şeylərdən uzaq olacaq. Sağlam vətəndaş böyütmək bu əsas vəzifələrimizdən biri deyil, var. Çox məsuliyyətli vəzifələrdən biridir. Bizim gənc dostlarımız burada eləşiblər. Salam. Tamaşaqlarımız sualları var. Sosial medya gündəmində biz sizə sualları ünvanlayacaq. Bizim əsinin haqqında maraqlı məlumatlarınız var ki, onlardan biri də... Mən deyirəm, kütlə tamaşaqçılara ola bilər ki, hazırda Tofiq və Lalə kifakar sual verdilər, həmçində cavablar aldılar. Tamaşaqlarımızın rəyində çəkən gələk sualları. Bəzi məqamlar var ki, bəlkə də Eduard bunları açıqlamaq istəmir və yaxud da ola bilər ki, bir qədər təvəzzökarlıq edir, ona görə də bu məlumatları Aysiyyə verəcək. Deməli, biz sizin idmanla bağlı qalibiyyətlərinizdən hamı məlumatlıdır. Lakin bizdə olan məlumatlara görə siz həm də 3 ali təhsil bitirmişsiniz. Bax, elə mən onu vurğulayacaqdım. İdman Akademiyası bildiyim qədərə 1, Polis Akademiyası ötəsini 2. Bunun səbəbi təhsilə marağınız idmandan başlayır. Həm idman, həm təhsil. Necə vaxt tapırdınız? Yəni, o da maraqlıdır. Mən həmişə özümdə işləyən olmuşam və mən üçün hər ikisi öz tələblərimi deyirəm ki, birinci növbədə olub, həm idmanla məşğul olmaq, həm belə elm tərəfdən oxumaq, həmişə çalışmışam ki, yaxşı oxuyum və bildiyiniz kimi 3 ali təhsiləyəm və öz tələblərim də indi tələb edirəm. İdman Akademiyasından başqa? İkinci təhsili Polis Akademiyasından və ikinci təhsilim Polis Akademiyayla
təhdidinə idarə etmə və ixtisas artırma məsələn bir məsələ maraqlandırır ki, çox maraqlıdır. Bax, bu qədər uğurlar əldə eləmişsiniz, kifayət qədər demək olar ki, beynəlxalq arenalarda ölkəmizi təmsil etmişsiniz. Bax, bu sizin o tələbə yoldaşlarınız tərəfindən necə münasibət göstərilirdi buna? Çox əladır. Hamısı bilirlər ki, çətindir əlbəttə. Yəni, dərs oxumaq, yəni, idmanla məşğul olmaq çox çətindir. Adam istirahət vaxtı istirahət eləməlidir. Amma sən ya istirahətdə ya dərs oxumalsan, ya da idmanla məşğul olmalsan. Amma yenə də insan hər şey bacarır. Əsas istədiyi olmalıdır, həvəsi olmalıdır. Və əzmkarlıq təbii. Dostlar, təbii ki, polkovnik leytenantsınız siz, həm də, deyil mi? Bildiyiniz kimi, mən də daxili işlər polisinin əməkdaşıyam və hal-hazırda polkovnik leytenantam. Mən də fəxr edirəm ki, Azərbaycan polisində xidmət edirəm. Eduard, olub mu ki, əməliyyat zamanı bu kickboks fəndlərindən istifadə edəsiniz, yoxsa bu ancaq idmanda olur? Yox, o idmanda olur, amma yenə də lazım olsa əlbəttə bilirik ki, biz də Azərbaycan polisində xidmət edirik və fəxr edirik. Biz sizə uğurlar arzu edirik. Eduard, siz bildiniz ki, müxtəlif idman növlərinə tələbələrlə birlikdə baxırsınız, dəstəkləyirsiniz. Kamandan ox atma idman növü, çox maraqlı bir idman növüdür. Bəzən sizə təklif edirəm birlikdə, bax, süjetimizə baxıq, çox maraqlı bir süjet olacaq. Bu süjetdə bu belə deyək, bir qədər kölgədə qalmış idman növünü biz daha çox qabartmağa çalışacağıq. Yəqin ki, tələbələrlə baxırıq.